Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Milli Məclisin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva vəfat edib. O, bugün müalicə olunduğu Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsində dünyasını dəyişib. Qeyd edək ki, millət vəkili səhətində yaranmış ciddi problemlərlə əlaqədar sentyabrın 23-dən Mərkəzi Klinik Xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilmişdi. Naməlum mənşəli hipotonik vəziyyət diaqnozu qoyulan Qənirə Paşayevanın səhətindəki kritik durumla əlaqədar Mərkəzi Klinik Xəstəxananın həkim personalı və Türkiyədən cəlb edilmiş həkim mütəxəssislər tərəfindən görülmüş bütün zəruri tədbirlərə baxmayaraq millət vəkilinin həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin. Azərbaycan polisi Xankəndiyə daxil olub. Bu barədə görüntülər Qarabağın erməni sakinləri tərəfindən çəkilərək sosial şəbəkələrə yüklənib. Gedəbəyin Söyüdlü kəndində 18 nöqtədə yerüstü sulardan 18 nümunə götürülüb. Bunu Söyüdlü kəndində tullantıxana sahəsində monitorinqlərin aparılması və mövcud vəziyyətin qiymətləndirilməsi məqsədi ilə yaradılmış komissiyanın sədri, Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev, Beynəlxalq Monitoring Şirkətinin kənddə tullantıxana sahəsində apardığı monitoring nəticələrinin təqdimatı zamanı kənd sakinləri ilə görüşdə deyib. Nazir bildirib ki, monitoring zamanı codluq və bulanıqlılıq, həmçinin ağır materialların normadan yüksək olduğu aşkarlanıb. Onun sözlərinə görə, həmçinin 32 nöqtədə torpaqdan 32 nümunə götürülüb ki, burada göstəricilər norma daxilində olub, lakin ağır metalların göstəricisi yüksəkdir. Mədəndən kənar axın sularından götürülmüş su nümunələrindən də ağır metalların normadan yüksək olduğu qeydə alınıb. Torpaqda ağır metalların tərkibinin çox olması filizləşmə zonası ilə xarakterizə edilir, deyə Muxtar Babayev vurğulayıb. Yenidən qurma və yeni abadanlıqların, yeni texnologiyanın tətbiqi olmalıdır. Artıq 21-ci əsrdir. Az tullantılı texnologiyalar üstünlük verilməlidir. Ona görə də tələblərdən biri də bu yeni texnologiyaların tətbiqi harda ki, artıq tullantılara, zərərli tullantılara yer olmayacaqdır. Saniyədə gəldikcə, saniyədən ümumiyyətcə əvəzlənməsi mümkündür digər reagentlər vasitəsilə. Ona da baxmalıdırlar. Ondan başqa isə ümumiyyətcə az tullantılı o çirkab suların ya tullantı suların azaldılması üçün də yeni texnologiyalar var. Onların da tətbiqi onlara tövsiyə olunubdur. Üstündə çalışacaqlar, biz onlara vaxt verəcəyik. Qısa müddətli, orta müddətli və uzun müddətli planlardır. Şirkət tərəfindən, Maykın şirkəti tərəfindən tövsiyə olunubdur. Onlar hamısı qəbul olunur. Erbi şirkəti, mining şirkəti onu qəbul edibdir. O da böyük bir hesab edilən ki, uğurdur ki, onlar da etiraf ediblər ki, bəli, belə problemlər bizdə var və onların üstündə çalışmağa hazır. Ona görə də biz də onlara şərt qoyduq ki, bu işlərin onlar tamamlanmasını, tam olaraq öhdəlik götürməlidirlər ki, bu işləri plan müddətdə icra olunacaq. Ondan sonra onların işinin bərpa olunması məsələsinə baxıla biləcək. Monitorinqlərin mütəmadi olaraq aparılması nəzərdə tutulur? Əlbəttə. Birincisi şirkət özü monitorinqləri aparır. Bundan sonra deyək, daha da yanaşmaları sərtləşdirəcəklər. Məsələn, həftədə bir dəfə aparırdılar, indi daha tez-tez aparacaqlar və ya həm hava, həm su, həm torpaq və digər istiqamətlər üzrə lazımi monitorinqlər hər şirkət tərəfindən təmin olunacaqdır. Həm də əlbəttə ki, biz də öz nəzarətimizi gücləndirəcək. İrəvandan 40-a yaxın avtobus Qarabağı könüllü tərk etmək istəyən erməniləri aparmaq üçün Xankəndiyə yola düşüb. Bu barədə görüntülər Telegram kanallarında yayılıb. Qeyd edək ki, Qarabağdan könüllü getmək istəyən erməni sakinlərinin sayı 50 mini ötüb. Laçın Sərhəd keçid məntəqəsi isə rahat və təhlükəsiz keçid təmin etmək üçün gücləndirilmiş iş rejimində fəaliyyət göstərir. Thank you.
Azərbaycan Respublikasının Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazilərində fəaliyyət göstərmiş qanunsuz erməni silahlı birləşmələri tərəfindən ötən müddət ərzində törədilmiş çoxsaylı terrorçuluq cinayətlərinin araşdırılması ilə bağlı Dövlət Təhlükəsizliyi Xidmətində ibtidai istintaq aparılır. Bu barədə Dövlət Təhlükəsizliyi Xidməti məlumat yayıb bildirilib ki, toplanan sübutlarla hazırda Ermənistan Respublikasının vətəndaşı olan 1968-ci il təvəllüdlü Vardanyan Ruben Karlenoviçin Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 214-1 terrorçuluğu maliyyələşdirmə 279.3 qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələrin və ya qrupların yaradılmasında və fəaliyyətində iştirak etmə və 318.1 Azərbaycan Respublikasının dövlət sərhəddini qanunsuz olaraq keçmə maddələri ilə nəzərdə tutulan cinayət əməllərini törətməsinə əsaslı şübhələr müəyyən edilib. Ona qarşı irəli sürülən ittiham əsasən müəyyənləşdirilib ki, Ruben Vardanyan xarici ölkə vətəndaşı olduğu halda terror təxribat əməlləri törətmək məqsədi ilə 2022-ci il sentyabr ayında Azərbaycan Respublikasının dövlət sərhəddini nəzarət buraxılış məntəqələrindən kənar qanunsuz keçərək Azərbaycan Respublikasının Qarabağ iqtisadi rayonunda Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi əraziyə daxil olub. Həmin ərazidə Azərbaycanın qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılması və fəaliyyətlərinin təşkilində, habelə idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə insanların həlak olmasına və digər ağır nəticələrə səbəb olan basqınlar etmiş, sözgedən qanunsuz hərbi birliklərin silah, döyüş sursatı, partlayıcı maddələr, hərbi texnika və əskəri ləvazimatlarla təchiz edilməsində iştirak edib. Bundan başqa o pul vəsaitlərini həmin qanunsuz birləşmələrin terrorçuluq fəaliyyətinin təşkil olunmasına yönəltməklə terroru maliyyələşdirib. Törətdiyi qeyri-qanuni əməllərə görə Ruben Vardanyan 27 sentyabr 2023-cü il tarixdə saxlanılaraq ittiham elan olunmaqla təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb edilib. Barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sentyabrın 29-unda Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi, gecə və səhər bəzi yerlərdə duman və zəif çiskin olacağı gözlənilir. Şimal-qərb küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 15-20, gündüz 23-28 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında hava əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 14-18, gündüz 15-29 dərəcə isti, dağlarda gecə 4-9, gündüz 13-18 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.